Herkese salam. Üçbucaqda bugün yeniden biz sizin karşınızdayız ve bugün sizi bir-birinden farklı ve maraqlı peşe sahiplerinden tanış edəcək. Necə düşünürsünüz? Sizce kimlerle görüşeceğimizi önceden bildirir, yoksa? Məncə düşünürüm ki, bugün bölgeleri tamaşaçılarımıza desek, daha ədalətli olur. Elə isə deyək. Deməli dostlar, mənim bugünkü müsahibimlə başlamaq istəyirəm. Mən bugün kimyaçı ilə görüşəcəm. Bilirsiniz ki, mən ümumiyyətlə tək mən yox, hamımız biraz araşdırmağa daha meyilliyi və hər tərkibini öyrənməyə çalışırıq. Üstüdə də biz esib, yəni işlətdiyimiz məhsulları, əfirləri falan onların tərkiblərini biraz daha yaxşı araşdırmağa meyilliyi və bütün bunların əsasında da kimya elmi dayalıdır. Oradakı elementlər, nələr eləyəcəm falan. Çok yaxşı olacak ve maraqlı. Maraqlı geldi. Sen kimle görüşürsün? Benim bugünkü müsahibim. Düşünürüm ki, çok insana lazımdır bu ixtisas ve indiki zamanla bizden çok aktualdır. Bugün ben görüşürüm diyetologla. Diyetolog. Ve diyetologa çok maraqlı suallarım var. Bu arada sizin her hansı bir sualınız varsa deyim, ben çatdırırım. Elə onu deyəcəydim. Soruş gör, glutene karşı hassaslığı olan xəstələr necə qidalanmalıdır? Soruşa bilsən, soruş. Mənim sualım biraz daha ironikdir. Bilirsiniz ki, dostlar, xəngəl sezonu gəlir. Və necə eləyək ki, biz bütün günü xəngəl yiyək, amma kökəlməyək. Səni xəngələ çağıran dostlarımı blok elə. Bu qədər. Amma niyə? Son dəfə məndən ye sonra. Tamam. Bax, bunu blok elə. Bu adamı blok elə. Gəlin onda, mən də sizinlə öz müsahibimi bölüşüm kim olacağını. Mən həmişə maraq dairəm nədirsə, kimə doğrudursa onunla görüşürəm, bilirsiniz ki. Ama bu defa düşündüm, elə bir insanla görüşüm ki, o sahə mənə elə də maraqlı olmasın və görüm, marağım yaranacaq, yoxsa yox. Bəs bu hansı sahədir? Proqramist. Yəni proqramistlə görüşəcəm. Proqramistlə, maraqlıdır. Bu arada mənim sevdiyim peşələrdən biri də proqramist idi. Elə isə dostlar, onda hamımız gedək öz müsahiblərimizlə görüşməyə və günün sonunda öz faktlarımızla gərək görək bu həftənin qalibi kim olacaq. Mütlə. Bizi izləmədə qalın. Həmşək kimi. Sağ olun. Proqramlar, onlayn xidmətlər və telefonda tətbiq etmələr. Bu xidmətlər artdıqca sözsüz ki, proqramçılara da tələb get-gedə artır. Elə məhz bizim bugünkü qonağımız Kəmran Nəbiyev kimi. Kəmran bəy, deyilənə görə məhz proqramist olmaq üçün məcbur deyil ki, universitet bitirəsən, ailə təhsilli olasan, bunun üçün sadəcə kurslara gedə bilərsən və bu çox asan bir peşədir. Belədir. İlk növbədə deyim ki, bütün sahələrin çətinlikləri olduğu kimi proqramlaşdırmanın da çətinlikləri var. Ancaq dediyim kimi, 21-ci əsr texnologiya əsridir. Texnologiya əsrində də texnologiya sahələrinə daha çox üstünlük verilir. Bu səbəbdən ötürü daha tələbat var bu sahə. Və ikinci növbədə ali təhsil məsələsinə gəlir. Mənim bir neçə tanışlarım, proqramlaşdırma ilə məşğul olan tanışlarım var ki, ali təhsili yoxdur və bir neçə illərdir ki, bu sahə ilə işlilə məşğul olurlar. Bəs siz özünüz bu sahənin hansı növü ilə məşğulsunuz? Bu sahənin, belə deyim, üç növü var, hansı ki mobil proqramlaşdırma, desktop proqramlaşdırma və web proqramlaşdırma. Mən web proqramlaşdırmanın server tərəfi, yəni backend proqramlaşdırma ilə məşğul olurum. Bəs hansı daha çox tələb olunandır tamaşaçılar arasında, əgər bu sahəyə yönəlmək istəyən varsa, hansını məsləhət görərdiniz? Əslində, yəni buna bir cavab vermək məncə düzgün bir şey deyil, yəni hamısının öz yeri var. Öz sahənizlə bağlı mənə hansı bir misalı göstərə bilərsiniz? Öz sahəmlə bağlı sizə belə bir misal göstərə bilərəm. Gəlin, hal-hazırda birinci proqramı yaradaq. Aa, proqram yaradırıq indi. Hal-hazırda indi proqramı açıram mən. Yeni bir proqram yaradıram ki, bu proqram vasitəsilə mən bir tətbiq yaradım, konsol tətbiq. Gəlin, hal-hazırda bir tətbiq vasitəsilə proqram yaradaq və görək necə bir şey alır. İndi hal-hazırda tətbiqə adımızı qoyuruq. Üç bucaq olaraq qeyd edirəm. Tamam. Aa, yox, olar ki, tətbiqimizin adını Könül qoyaq. Könül, sənə hədiyəm olsun. Okey, proqramı yaratdıq. Hal-hazırda yaranma prosesi gedir. Burada belə bir informasiya var. Buradan girib daha ətraflı məlumat ala bilərik. Və belə bir yazılı yazılıb.
Hello World. Proqramı işe salmaq üçün burada belə bir yer var. Hansı ki mouse'dan biz onun üstüne gəldik. Ctrl F5 yazmak. Qısa yolu iki knopkan bir yerde basırıq. Veya mouse'dan üstüne basırıq, komputer işe düşür. Hal-hazırda gördüğünüz kimi burada bir dənə console application yarandı. Bu console application. Hal-hazırda bu faylı mən sizin komputerə aparsam, sizdə də bu yazını görmüş olacaq. İndi gəlin hal-hazırda deyək ki, bir dənə ekrana salam Azərbaycan yazdırsın. Tamam. Yazıram mən salam Azərbaycan. Baxın, işə salam. Hal-hazırda gördüyünüz kimi salam Azərbaycan yazdı. İndi gəlin verilişin adını yazaq, siz yazın, yoxlayaq və dediyim kimi proqramı işə salmaq üçün burada. Siz sadəcə yazın. İşə salmaq üçün mouse-dan bura daxil olmalısınız. Və iki dəfə üstünə klikləyin. Və hal-hazırda gördüyünüz kimi üç bıçaq yazdım. Yəni belə çıxır ki, indi mən nəsə bir proqram tətbiq etdim. Hal-hazırda bu proqramı dediyim kimi hər hansı bir komputerə yerləşdirsəz, görə bilərsiniz ki, üç bıçaq sizin yaratdığınız bir proqram. Üç bıçaq yaratdığınız bir proqram. Bacarmadığım heç bir iş yoxdur. Maraqlıdır, görəsən Kamran Nəbiyev bizə bu sahə ilə bağlı hansı maraqlı faktı verəcək ki, bu faktı ancaq bu sahə ilə məşğul olanlar bilir və yaxud ancaq özü bilir. Bu, biz proqramistlər arasında olan bir sirdir. Yəni, mən bunu açıqlayacaq deyiləm. Mən o qədər öyrəşmişəm ki, bu sirli söhbətlərə, amma bilirəm bu söhbətdən necə çıxacam. Gözləyin məni. Sağlam yaşamağın açarı ilk növbədə sağlam qidalanmaqdır. Bəs biz nə dərəcədə sağlam qidalanırıq? Bu mövzu ilə bağlı həkim dietoloq Şəfə Yadgarovanın çox maraqlı məsləhətləri var. Məncə, mütləq qaçırmayın. Sizə ilk sualım belə olacaq ki, sağlam qidalanma dedikdə ilk növbədə nəyə anlamaq lazımdır? Birinci növbədə sağlam qidalanma insanlar düşünəndə, insanlar nəyəsə görə birinci növbədə pəhriz düşünürlər. Amma mən baxmayaraq, özüm artıq 20 ildən çox fəaliyyətdəyəm və həkim dietoloq kimi çalışıram, mən hər zaman deyirəm ki, pəhriz və sağlam qidalanma bu fərqli şeylərdir. Sağlam qidalanma sizin həyat tərzinizdir. Necə səhər durub dişlərinizi fırçalayırsınız, necə səhər durub özünüzə bir səhər yeməyi hazırlayırsınız, necə səhər duranda gedib evladınızın üzündən öpürsünüz, elə də sağlam həyat sizin həyat tərzinizə çevrilməlidir. Bu sizə komfort və enerji verməlidir. Düşünməməlisiniz ki, vay, mən bugün də gedib pəhriz edəcəm, mən yenə bunu hazırlamalıyam. Xeyr, yeməyi də hazırlayanda, hər bir şey edəndə insan sevərək, ona gözəl bir enerji qataraq onu etməlidir. O zaman təbii ki, nə etsəniz, o sizə faydalı olacaq. Enerji demişdim, bir şey soruşmaq istəyərdim. Qidanın enerjiyə təsiri var. Qida bizə enerji verir. Mən hər zaman deyirəm ki, biz yaşamamalıyıq yemək üçün. Biz yeyirik yaşamaq üçün. Və bəzi insanlar var ki, düşünürlər ki, mən bugün səhərim açıldı, bugün mən nədən başlayayım, nə yiyeyim? Və aya axşam mən nə yiyeyim? Mən hər zaman deyirəm ki, insanın həyatda fəaliyyəti üçün qida çox lazım deyil. Sadəcə olaraq qidalı seçimli yemək lazımdır, seçici və faydalı yemək lazımdır. Mənim aparıcı yoldaşım Esmeral da gluten həssaslığından əziyyət çəkir. O, sizdən soruşmaq istəyirdi ki, mən nələrə diqqət yetirməliyim? Təşəkkür edirəm sualınıza görə. Elə Esmeral da xanıma burdan bu sualınıza cavablandıram. Onunla da bərabər bütün bizə izləyən insanlar kimlərdə ki, gluten həssaslığı var. Onlara bu sualını tam şəkildə ətraflı istəyərdim, izah edeyim. Birinci növbədə gluten həssaslığı ümumiyyətlə hal-hazırda həddən artıq çox yayılır. Və gluten həssaslığını özlərində bir diaqnostik etmək istəyirlərsə, ən asan üsul, heç analizə getmədən, əgər bir insan axşam çörək və buğdalı qidaları qəbul edərək, səhər tərəziyə çıxaraq görür ki, 2-3 kilo çəki alıbsa, eyni zamanda qarın nahiyəsində köp, diskomfort və belə deyək də, hiss edir ki, qarını həddən artıq qabarıbdır, yəni xoşa gəlmir, yəni hətta paltarı geyinir və görür ki, onu sıxır. Böyük ehtimalla burada gluten həssaslığı var və əgər bir həftəlik menyusundan, buğdalı qidalardan imtina edir və düşünür ki, artıq kilom da yaxşıdır, özümü çox rahat hiss edirəm, diskomfortum, baş ağrılarım, yorğunluğum yoxdur, burada böyük ehtimaldır ki, gluten həssaslığı var. Və bir məqamı da istəyərdim toxunam.
Bəzi insanlar düşünürlər ki, suyu necə içeyim? Baxın, gluten həssaslığı olan insanlar suya daha çox üstünlük verməlidir. Ümumiyyətlə, böyrəyin öyrəşmə zamanı 2 ay yarım vaxt aparır. Məsələn, insan var ki, düşünür ki, bir vərdişə 21 gün lazımdır. Amma böyrək biraz, belə deyək də, adaptasiya dövrü uzun müddət olduğuna görə, məsələn, soyuq ölkədən isti ölkəyə, isti ölkədən soyuq ölkəyə getdikdə, heç olmasa olan gec adaptasiya olan bir orqundur böyrək. Ona görə 2 ay yarım vaxt lazımdır ki, su balansımızı bərpa edək. Və bəzi insanlar deyir ki, mən su içirəm, kökəlirəm. Bəli, bəli, elə bir şey ola bilər. Çünki su bədəndə toparlanır və yağ toxumasına keçə bilər. Bunun biraz geri ənənəvi biokimyavi reaksiyası var. Necə? Çünki su bədəndə toparlananda, əgər su defisiti varsa, təbii ki, bədən onu belə deyək də, özünə toparlayır. Çünki düşünür ki, mən dünən susuz qalmışam, sıraya gün susuz qalmışam, deməli mənə su lazımdır. Və bunun orqanizmanın artıq oxumağına ki, mənə ehtiyac yoxdur suyu toparlanmağa, su mənə daim gəlir, heç olmasa 2 ay yarım vaxt lazımdır. Və bəzi insanlar var, deyirlər, su içdim, kökəldim. Bax, o insanları birbaşa ünvanlandırıram. Belə bir probleminiz varsa, heç olmasa 2 ay yarım mütəmadi su balansınızı stabil saxlayın ki, 2 ay yarımdan sonra artıq özünüz hiss edəcəksiniz ki, su içərək kilo verirsiniz, su içərək bədəndə ödəmlər olmur və özünüzü çox komfortlu hiss edirsiniz. Möhtəşəm, elə bu mənim düşünürəm ki, bu verilişimin faktı bu olacaq. Buradan öz aparıcı yoldaşlarıma salam deyirəm, hazırlaşın, mən çox möhtəşəm bir faktla gəlirəm. Şəfaq xanım, bugünkü müsahibəyə görə həqiqətən sizə minnətdaram. Çox sağ olun. Şəxsən, nə yalan deyim, mən çox şey öyrəndim. Minnətdaram sizə, şad oldum sizi görməyə. Üçbucaq komandası olaraq hazırda kimya laboratoriyasındayıq. Müsahibim Türkan xanım bizə hazırlıq prosesi vaxtında kimyəvi elementlər haqqında məlumat verəcək. Xoş gördük Türkan xanım. Buyurun, xoş gəlmişsiniz. Çox sağ olun. Türkan xanım, orta məktəb yəni tədrisindən bildiyimiz kimi kimyəvi maddələrin, yəni tərkib hissələri müxtəlif olur. Ümumiyyətlə birinci sualım məhz həmin o tərkib hissələri və xarici görünüşünə görə onların belə deyim, qruplaşdırılmasıdır. Biraz bu haqqda danışaq. Düzdür. Biz bilirik ki, kimya fəni 7-ci sinifdən tədris olunmağa başlayır. Və bu tədris zamanı biz ilk olaraq uşaqlara kimyəvi maddələrin formullarını, yəni onların aqregat hallarını və necə bir-birlərinə fərqləndirməyini izah edirik. Düzdür, maddələr bir-birlərindən ən əsası aqregat hallarına görə, rənglərinə görə bir-birlərindən fərqlənir ki, bərk olan maddələrimiz var, maye halında olan maddələrimiz var və qaz halında olan maddələrimiz də vardır. Və onları bir-birlərinə rənglərinə görə, formullarına görə biz onları fərqləndiririk ki, bildiyimiz kimi kimya laboratoriyasında bir çox maddələrinə rast gəlinə bilər ki, insan həyatında da, onsuz da gündəlik həyatda da onlara şahid oluruq. Məsələn, bizim istifadə etdiyimiz kosmetik məhsullar, ümumiyyətlə, yəni bütün belə deyim, məhsullar, hər şeyin tərkibi bilirik ki, yəni kimya elminə əsaslanır. Biraz bu haqqda danışmaq istəyirəm. Məsəl üçün, ətirləri və yaxud da ki, yenə deyirəm, gigiyenik məhsullar filan, bunların hamısı biraz o haqqda danışaq. Bəli, yaşadığımız həyatda götürdüyümüz, yəni fikirləşdiyimiz hər bir şey, yanacaqların tərkibi, istifadə etdiyimiz qidalar, insan orqanizminin özü belə kimyəvi elementlərdən ibarətdir. Uşaqlar üçün daha təəccüblü bir şey olur. Hər gün dediyimiz insan orqanizminin özündə belə dəmir var. Uşaqlar deyir, yox, ay müəllim, bizim bədənimizə maqnit tutanda yapışmır, amma yox. Düzdür, insan bədənində belə dəmir maddəsinə belə rast gəlinir ki, ona görə bu sahə daha çox genişdir. Yəni, danışsaq bitməz deysək yeridir. Mən belə bir sualım var. Məsələn, mən burada fikir verirəm bu qablara. Kimyəvi reaksiyalar aparan zaman ən çox bu tip... Bəli. Bəs hansı təhlükəsizlik qaydalarına əsas əməl olunur? Əsas təhlükəsiz qaydaları kimyəvi laboratoriyaya girdikdə ən önəmlisi xalat əynimizə geyinməliyik, təcrübə apardıqda əlcəklərdən istifadə etməliyik, tibbi maskalarımızdan, açqılarımızdan istifadə eləməliyik. Daha böyük bir reaksiyalar aparacaqsa başımıza papaqlardan istifadə etməliyik ki, saçlarımıza ziyan gəlməsin. Çünki elə bəzi maddələr var ki, insan dərisi
dərsinə düşdükdə belə ona yandırıcı təsir göstərir. Ona görə daha ehtiyatlı olmaq lazımdır. Türkan xanım, iş prosesinin müəyyən bir qismini bizə göstərə bilərsiniz? Bəli, buyurun. Sizə bugün daha maraqlı olsun deyə sizə buqələmur reaksiyasını seçmişik. Buqələmur reaksiyası nə deməkdir? Buqələmurun özünü bilirik ki, rəng dəyişir və biz də buna görə rəng dəyişmə reaksiyası götürəcəyik. Yenə dediyim kimi, reaksiyalarımız kolbalarda gedir. Üzürsüm, onun içindəki nədir? Onun içərisindəki maqnitdir və maqnit aparatı ilə bunu biz taxtıqda onun özü hərəkət etməyə başlayır və burada istədiyimiz qədər onun xordunu artıra və azalda bilərik. Yəni, o maqnitin orada əsas funksiyası nədir? Tökdüyümüz maddəni qarışdırsın. Qarışdırsın, aha. Bu reaksiya üçün suyu istifadə edirik. Və suyumuzun içərisinə istifadə etdiyimiz şəkər. Suyun isti-soyuq olmağı önəmli deyil. Önəmli deyil. Aha. Biraz çox bəsit suallar verir. Yox, buyurun. Şəkər. Bəli. Formunu soruşsaq. C6H12O6. Bəli. Və natrium hidroksid maddəsindən tökürük ki, bu da qələbə adlanır. Və gördüyünüz kimi iki maddə bir-birinə qarışır. Hələ ki, rəngimiz dəyişməyəcək. Rəngi dəyişən əsas maddəmiz isə kalium permanganat. İnsanlar içində bilinən marqan soqqa maddəsi. Çox belə parıltılıdır. Bəli, evdə istifadə etdiyiniz bəlkə də uşaqla marqansovka. Onun düzü siz evdə suda həll olmuşunu istifadə edirsiniz. Rəngi çox qəşəngdir, amma tozunu. Onu əlavə suya məmula qatıb sonra... Əlavə həll etdikdən sonra digər maddələrimizin üzərinə əlavə edirik. Yaşıl rəngi oldu. Yox. Bu qələmon kimi getdikcə rəngi dəyişiləcək. İstəsəniz tüm təfəqətini biraz daha maddəni əlavə edə bilərik. Olar mən də. Buyurun. Mən daha da tümtləşdirdim. Getdikcə açıldığını şahid olurum. Ona görə bu aparatdan istifadə edirik ki, özü daha tez-tez qarışdıra bilsin. Çünki insan ayrı o qədər onu tez qarışdıra bilməz. Bəs bu, Türkan xanım? Bu isə bizim amonium bixromat maddəmizdir. Biz bununla uşaqlara süni vulkan effektini yaradırıq. Onlar üçün vulkan daha belə maraqlı bir şeydir. Yaxından da görə bilmirlər, amma biz onu laboratoriyamızda uşaqlar üçün təşkil edirik. Məncə, üç bucaq tamaşaçıları üçün də maraqlı olar vulkan reaksiyası. Onu da bizə əyani göstərsəz, çox məmnun olarıq. Amonium bixromat maddəsi çox əlvandır. Həqiqətən vulkan oldu. Çox maraqlıdır. Türkan xanım, yəni bu sahə ilə bir şeydir ki, siz bizə hansı informasiyanı desəniz, bizim üçün əslində yeni bir informasiya olacaq və dediyiniz kimi, yəni danışdıqca bitməyən bir sahədir. Amma tamaşaçılarımız üçün yəni elə bir fakt deyə bilərsiniz ki, bu həqiqətən heç kəsin belə deyim də bilmədiyi bir faktdır və eyni zamanda aktual bir faktlardan biridir. Aktual, yəni qadınların məsələn istifadə etdiyi bəzək əşyası olan ən bahalı almazın işlətdiyimiz kömürlə tərkibinin eyni olduğunu məncə bir çox insanlar bilmir. Və istifadə etdiyimiz sadə karandaşın belə tərkibinin o üç maddənin tərkibinin eynidir və biz 1000 kilolarla, kiloqramlarla biz kömürdən və ya karandaşın istifadə etdiyimiz qrafitdən istifadə etsək, 1 qram almaz almaq qabiliyyətinə belə sahibik. Maraqlıdır. Türkan xanım, çox təşəkkür edirik. Buyurun, xoşdur. Bizim hələ də vulkanımız davam edir. Vulkanımız sönmədiyini bir daha deyir. Çox təşəkkür edirəm müsahibə üçün və bizi qəbul etdiyiniz üçün. Dostlar, bizi izləmədə qalın. Birazdan görüşərik. Hələlik. Və nəhayət biz də oturarmışıq. Esmirəl, nə olub? Elə bir biraz keyfin yoxdur. Bəli, bugünkü günümüz bir qədər yorucu keçdi, amma əsas odur ki, faydalı məlumatları öyrəndik və böyük məmnuniyyətlə onları sizə çatdırmaq istəyirik. Amma və lakin, mənə maraqlıdır Ülvi. Görəsən, könülün üz ifadəsi niyə dəyişib? Nə öyrənib? Üzdür, mən istədim bunu soruşam, amma
Məncə özü desə daha yaxşı olur. Əslində üz ifadəm dəyişib deyəndə ki, mən bugün o qədər maraqlı informasiya öyrənmişəm ki, dostlar, və bilmirəm ki, beynimdə hansını düzüm qoşum və o informasiyanı sizə çatdırım. Hətta. Yəni, demək istəyir ki, bugünün qalibi mənəm. Belə şey yoxdur. Buyur, davam elə. Maraqlıdır görəsən, bugün kimlə öyrənib. Gəlin, ən birinci könüldən başlayaq. Yaman belə gəldi. Hə, dostlar, eləsə mən faktımı açıqlayım. Deməli, mən bunu öyrəndim ki, milyonlarla qranitdən 1 qram almaz almaq mümkündür. Maraqlıdır görəsən, qraniti hankardan almaq mümkündür. Yeganə sual. Bunu artıq efirə baxıb biləcəksiniz. Esmirəllə, buyur. Mənim faktım çox maraqlıdır. Düşünürəm, bunu desəm, dəli olarsınız. Deməli, bu proqramistliklə bağlı məlumat əldə eləmək üçün, bunun sirlərini bilmək üçün mütləq gərək proqramist olasan. Doğrudan. Yəni, bu normal addım. Yəni, dedi ki, mən öz sirlərimi bölüşmürəm, bunu bilmək üçün gərək proqramist olasan. Deməli, dostlar, bir neçə dəfə fikir vermişsinizsə, bizim daimi izləyicilərimiz görüb ki, bəzən olur ki, qonaqlarımız bizə öz faktlarını açıqlamırlar və deyirlər ki, bu bizim peşə sirlərimizdir, yəqin proqramist də onlardan biri olub. Əsas odur ki, mənə gəl bir neçə sualımın cavabını tapmışsan və digərlərində artıq hər hansı bir proqramist tanışımız olsa onlardan öyrənə bilərik. Sizə elə bir fakt deyəcəm ki, əminliklə söz verirəm ki, siz bu faktı eşitməmisiniz. Buyur, söz səndədir. Siz bilirdiniz ki, suyu düzgün içmədiyimiz təqdirdə bədəndə yağlanma baş verir. Ülvi, inanmayacaqsan, amma mən bu faktı bilirdim. Mən gündə həqiqətən bunu, yəni, yalan demirəm. Mən gündə 2 litrə qədər su içən bir insan olduğuma görə. Mən suyu nəyi, hansı saatdə içmək, hətta kökətməyə qədər belə çıxır və yəqin ki, bunu bilirsiniz. Sadəcə kiçik bir fakt kimi deyim ki, arıqlama və formada qalmaq istəyirsinizsə, yəni yeməkdən yarım saat əvvəl bir stəkan su için və əmin olun ki, çox gözəl şəkildə də arıqlayacaqsınız. Dostlar, mən bir şey demək istəyirəm. Yəqin görürsünüz, mənim aparıcı yoldaşlarım mənim hər bir faktıma irad bildirirlər. Əgər bilməsələr belə deyirlər biz bilmişik. Niyə? Çünki istəmirlər ki, mən qalib olam. Nəysə, mən bundan razılaşıram. Yaxşı, bugünün qalibi Ülvidir. Bugünün qalibini Ülvi, Ülvini yalan edirik, dostlar. Mən bu cür qalib olmaqdansa 10 veriliş faktımı deməsəm daha yaxşı olur. Sağollaşaq onda. Yoxsa bunu ağlı yaxşı qutarmayacaq. Sağollaşırıq və növbəti efirlərimizdə görüşənə qədər. Sağ olun. Hələlik. Hələlik.